Ağcabədi rayonunda əmək yarmarkası keçirilib. Rayon Məşğulluq İdarəsi tərəfindən keçirilən yarmarkaya 380 boş iş yeri çıxarılıb. Əhalinin məşğulluğunun təmin edilməsi məqsədi ilə keçirilən növbət əmək yarmarkası Müəllimlər İnstitutunun bu rayondakı filialının fayəsində keçirilib. Yarmarkanın açılış mərasimində çıxış edənlər son illər ölkəmizdə, o cümlədən regionlarda sosial-iqtisadi inkişafdan sahibkarlara göstərilən yüksək dövlət qayğısından danışıblar. Ağcabədi rayonun məşğulluq idarəsinin direktoru bildirib ki, bu cür yarmarkaların keçirilməsinin əsas məqsəd hər bir rayonda işsizliyin aradan qaldırılmasına yönəlib. Bugünkü əmək yarmarkasında 29 müəssisədən 218 boş vakant yeri verilmişdir. Bunlardan 16-sı dövlət, 8-i qeyri-dövlət, 5-i isə fiziki şəxslərdir. Əmək yarmarkasına 380-ə yaxın iş axtaran müraciət edib. Bunlardan öz ixtisaslarına uyğun müvafiq iş tapanlar da var. Öz ixtisasıma uyğun iş tapdım. Buna görə də möhtərəm prezident İlham Əliyev cənablarına və dövlət məşğulluq xidmətinə, adiyyəti orqanlara öz dərin təşəkkürümü bildirirəm. Bugün mən də bu yarmarkanın açılışını eşitdim, gəldim. Çox yüksək səviyyədə təşkil olunub. Məmnunam, sağ olsun dövlətimiz, prezidentimiz ki, əhalimiz üçün belə bir şərait yaradır. Hər kimə iş lazımdır, gəldi. Mən də öz ixtisasıma uyğun gəldim, iş seçdim və məmnunam. Çox sağ olsun, yüksək səviyyədə təşkil olunub, sağ olsunlar, razıyam. Rayon Məşğulluq İdarəsinin direktoru onu da vurğulayıb ki, ümumilikdə yarmarkaya müraciət edənlərdən 171 nəfərinə göndəriş verilib. 125 günə mus, 26 nəfər isə xidməti işə cəlb edilib. 36 nəfərin peşə hazırlığına göndərilməsi qərarı alınıb. Bütün bunlara baxmayaraq kamera qarşısında danışmasalar da yarmarkadan narazı qalanlar da olub.